Dünən Gəncədə başlanan hadisə ilə bağlı ictimaiyyət geniş məlumat almaq imkanı mümkün olmadı. Sizdə bu dünən baş verənlər var, hansı məlumatlar var? Dünən Gəncədə baş verən hadisələrlə bağlı ümumiyyətlə biz qapalı dairədəyik, informasiya ala bilmirik. Aldığımız informasiyalarda paylaşa bilmirik, çünki zaman çox həssas zamandır və çox cinayət işi açılır. Hər hansı bir kəsi terrorçuluğu təşviq eləmək və dəstəkləmək üçünlən dərhal həbs eləmək imkanı yaranıb hakimiyyətin. Amma ilkin qiymətləndirmədə bir çox suallar ortaya çıxır və ilkin məlum olur ki, Gəncədəki hadisə çox böyük bir təxribatın belə deyək, uğurla nəticələnməsidir. Əslində, Gəncədə çox böyük bir təxribat baş tutdu. Bir çox siyasi qüvvələrin, ictimai fəalların, Gəncəlilərin bu hadisənin təxribat olduğu haqqında xəbərdarlıqlarına məhəl qoyulmadı və hazırlanmış qruplar, hiss olunur ki, qruplar hazırlanmış qruplardır. Çünki müəyyən bir dəstə mobil hərəkət edib, bizim ilk aldığımız informasiyalara görə əllərində qılınc olub, kəsici, deşici alətlər olub və həmin qılıncla polislərin başlarını yarıblar və xəncərlərlə polisləri öldürüblər və polislər silahlı polislər olmayıb. Hər iki polis, polkovnik olub və yüksək rütbəli, vəzifəli şəxslər olublar. Yəni, ilk sual odur ki, nə üçün meydan bağlanmayıb? Bir neçə gün əvvəldən bu təxribatın olacağı haqqında məlumatlar var idi, hökumətdə də məlumatlar var idi. Hətta tədbirdən bir gün əvvəl, ayın 9-unda Bakıda və Gəncədə müəyyən həbslər olmuşdu. Hökumət niyə həmin meydanı qapatmayıb? Niyə həmin rəis müavinləri müdafiəsiz qalıblar? Bu təxribatın arxasında duran kimlərdir? Həmin ilk məlumatlara görə polisləri vuran adamlar bir qruplar tərəfindən əhatiyə alınıb və aradan çıxarılıb. Niyə buna imkan yaradılıb? Yəni, bir çox suallar var. Yəni, biz müəyyən illər boyu bu hakimiyyətin təcrübəsindən görürük ki, istəməyəndə hər hansı bir qruplaşmanın olmaması üçün adamlar hətta şəhəri, ana yolları belə bağlayıblar. Amma Gəncə şəhərində icra hakimiyyətinin başçısı qarşısındakı böyük meydanda, azadlıq meydanında nə üçün bu dərəcədə imkanlara yol verilib? Bu da adamda bu suallar yaradır ki, müəmmalar yaradır ki, bu hadisə bilərəkdən müəyyən qüvvələrin təxribatı olub və bu təxribatın nəticəsində də indi böyük bir depresiya aparmağa imkan yaranıb. Onlarla adam həbs olunub, yüzlərlə adam axtarılır. İki yüksək rütbəli polisin ölümü və bu qədər hədisdən sonra düşünmək olur mu? Artıq bu mövzu bağlanır, yoxsa hələ davamı gələcək? İnanmıram. Ölən adamların kimliyi də çox maraqlıdır. İlqar Balakiyev şəhərin icra hakimiyyət polis rəisinin birinci mavinidir. Şəhər polisinin əsas adamlarından biri olub illər boyu. Sonra Səməd Abbasov çox maraqlı isimdir. O Hacı Tahirin bu Gəncə imamının qardaşıdır və məlumdur ki, Hacı Tahir illər boyu Elmar Vəliyevlə bu məsələlərin uğrunda mübarizə aparıb Gəncədə. Yəni Elmar Vəliyevə qarşı dirəniş göstərənlərin başında əsas adamlardan biri Hacı Tahirdir. Ona görə də mən bu isimləri təsadüf hesab eləmirəm. Məncə çox ciddi araşdırma aparılmalıdır. Mənə elə gəlir ki, kimlərin öldürüləcəyi əvvəlcədə planlaşdırılıb sanki. Adamda belə bir təəssürat yaranır. Amma bütün hallarda hüquq mühafizə orqanları yəqin ki, son söz söyləyəcək və mən inanıram ki və gözləyirəm ki, araşdırma ədalətlə aparılsın və Azərbaycan insanı, Azərbaycanlıların hamısı doyurucu informasiyalarla təchiz olunsunlar. Təşəkkür edirəm.